hökumətin zirvəsi bugün belə istəyir ki, Əli Əliyev demək bir saylı Bakı İstintaq Təsdiqxanasına sılxanılsın. Əli Əliyevin müxalif mövqeyindən və dünya görüşündən irəli gələrək. Əli müəllim məhkəmə prosesində rəsmən elan elədi ki, bir saylı Bakı İstintaq Təsdiqxanasında saxlandığı bu günlərdə ölümlə təhdid edilibdir. Kifayət qədər ciddi bir məlumat verdi ki, bəs ölümlə hədələyiblər, konkret olaraq hansısa bir dərmanın, iğnənin vurulması zəminində həyatına son verilə biləcəyi ilə demək, hədələyiblər. Mən belə anladım ki, bu günlərdə hakimiyyət dairələrindən kimlərsə bir siyasi elçi kimi Əli müəllimin yanında oldu. Onunla bu və ya digər mövzularda, xüsusilə də siyasi lider kimi ritorikasında müəyyən əlavə və korrektələrə gedilməsinin mümkünlüyü barədə müzakirə ediblər. Müəyyən bir uzlaşma nöqtələri barədə danışıblar. Və şübhəsiz ki, Əli müəllim nitqindən nə söylədi? Mən heç kimə yalvarmayacağım, heç kimdən xahiş etməyəcəm ki, mənim demək doğal haqqım olan azadlıq hüququmu tanısınlar. Mən tələb edirəm ki, siyasi göstərişlə bugün cəmiyyətdən təzid olunmuşam və mənim haqqım, hüququm bu, yalnız bu tələb əsasında təmin edilməlidir. Heç kimdən mən yalvarmaq yaxud minnət xahiş etmək fikrində deyiləm. Açıq surətdə bildirdi ki, prezident administrasiyasından ona hələ daha əvvəl bildirmişdilər ki, sənin yolun həbsə gedir. Və bir daha da onun altını cızaraq bildirdi ki, bu müddət ərzində dəfələrlə mənə xüsusilə külli miqdarlar təklif ediblər. Mən də bunları rədd eləmişəm, qəbul etməmişəm. Hazır ki, hakimiyyət, Əli müəllimi ittiham edənlər nə qədər belə deyək də, utanmaq hissindən kənardılar ki, bildirdilər, Əli Əliyevə bildirdilər ki, sən özün böhtan atmadığın barədə sübutlar gətirməlisən. Bunu demək üçün təkcə hüquqdan deyil, həm də mən düşünürəm ki, vicdan və mənəviyyatdan da yoxsun olmalısan ki, bir şəxsi böhtən atmaqda ittiham edirsən, təqsirləndirirsən və onun cəmiyyətdən təcrid olunmasını tələb edirsən, azadlıqdan məhrum edilməsini istəyirsən və məhkəmənin gedişatında isə bildirirsən ki, sən böhtən atmadığını sübuta getirməlisən. Bilmirəm onu necə adlandıraq, sağ qalan mı deyək, üzə duran mı deyək? Üzə duran. Üzə duran, hər halda, bəli. Rejimin sifarişini yerinə yetirən mi deyək, amma hər halda helikopterdə sağ qaldığı iddia edilən və şikayəti verən xüsusi ittiham qaydasında şəxs özü də gəlmişdi məhkəmə. Əlbəttə biz görüntülərdən də gördük ki, onun ümumiyyətlə məhkəmədən çıxması necə AQ-ya səbəb oldu, ona şərəfsiz qışqırdılar, evet. Utanmırsan, abırsız və s. Və çox maraqlıdır ki, mən bilmirəm, sayını hər halda bir 6-7 polislə müşahidə olunurdu. Yəni, vəziyyət budur. Yəni, adam necə üzə duranlıq etmişsə, artıq yalnız polisin müşahidəti olmadan küçəyə çıxa bilmir hər halda. Məhkəməni məhz bu cür tərk etdi. Təşəkkür edirəm. Əslində bu bir daha həm də ictimai qınağın da nə dərəcədə əhəmiyyətli olduğunu göstərir ki, biz siyasi sifariş öz yerində, amma siyasi sifarişi də mümkün edənlər bu cür üzə duranlardır və onların da ictimaiyyət tərəfindən qınanması buna görə çox vacibdir. Onlar da hansı bir ədalətsiz iş gördüklərini görsünlər və onun cəzasını çəksinlər. Ona görə də biz də Osman Qızı kanalına dönə-dönə onların fotolarını da paylaşmaqdayıq, adlarını tanımaqdayıq və Azərbaycan xalqı həm öz şərəfi ilə, şücaəti ilə, qəhrəmanlığı ilə Azərbaycan xalqını başını uca edən zabitlərini də tanımalıdır və bu cür məhkəmələrdə hakimiyyətin, rejimin sifarişlərini yerinə yetirən, üzə duran iki zabitini də tanımalıdır. Mənə içərdən gələn məlumata görə orada Əli müəllim çox gözəl bir söz ifadə edib, orada bildirib ki, hakimiyyətin daxilindəkilər həbs olanda, qazamat görəndə başlayırlar yalvarmağa, mələməyə. Belə də deyib, mələməyə. Məndən bunu heç vaxt görməyəcəksiniz, heç kimdən xahiş etməyəcəm, sonuna qədər buradayam, sonuna qədər mübarizəmi davam etdirəcəm. İçəridən çıxanların əksəriyyəti mənə dedi ki, məhz bu çıxışına, bu məhkəmədəki çıxışına görə Əli bəyə hörmətimiz 1-1 artdı. Yəni, biz onunla qurur duyuruq. Çox doğru qeyd etdiniz, orada polis müşahidəsində biz qaçdıq
bütün media əhli qaçdı onun üstünə. Polis onu elə qoruyurdu, sanki bir xüsusi bir ölkənin prezidentidir gəlib və onu mühafizə edirlər. Özümüm də bugünkü məhkəmə iclasından sonra qətiyyətim, inamım artdı ki, həmin adamlar helikopterdə olmayıblar. İndiyənə qədər şübhə ilə yanaşırdım. Amma bugünkü məhkəmə prosesində bir daha aydın oldu ki, doğrudan da o adamların helikopterin içində, onun kapsulun içində olması mümkün deyildi. Çox məntiqlə izah edirlər. Vəkil də və o saxta üzə duran adam da heç bir argument gətirə bilmədilər. Və vəkil deyir ki, Əli Əliyevin böhtən atması ondan bəllidir ki, yəni rəsmi strukturlar bu haqda məlumat yayıblar və Əli bəy isə ondan fərqli fikir deyibdir. Çox absurddur. Elə, yəni məsələ odur ki, hökumət rəsmi qurumları, hökumət həmişə yalan danışır. Seçkilər saxtakarlıqla yox, tam ədalətli, şəffaf keçirilir. Hökumətin rəsmi məlumatlarına biz inansaq, tərtərdə heç bir hadisə yoxdur. Hökumətin rəsmi məlumatına inansaq, Tofiq Yaqublu özü özünü döyür. Yəni, bu əsas mı ola bilər ki, hökumət deyibsə, bu elə olmalıdır. Bu nə deməkdir? Harada yazılıb ki, hökumətin dediyini təksib etmək olmaz. Azərbaycan hökuməti zaten, yəni başda İlham Əliyev olmaqla, yalandan başqa bir şey danışmırlar. Məsələn, şəxsən mən ciddi olaraq deyirəm. Bircə dəfə doğru danışdığını görməmişəm. Adam səhərdən axşama yalan danışır. Adam səhərdən axşama böhtən danışır. Və ona tabi olan qurumların dedikləri necə həqiqət kimi qəbul edir? Əliyev həm də onu sübut elədi ki, siz deyirsiniz ki, dövlət qurumlarının yaydığı rəsmi məlumat var. O rəsmi məlumatlar da fərqlidir. Prokurorluq bir cür məlumat verir, dövlət sərhəd xidməti başqa cür məlumat verir. Orada da üst-üstə düşmür. Yəni, bu söz azadlığına qarşı hücumdur. Bu, hamı şablon qaydada eyni cür düşünə bilməz ki, insanların borcu deyil, hökumət deyəni qəbul eləsinlər. Amma düşünürdüm ki, bir halda ki, məhkəmə əvvəlki ilk birinci instansiya məhkəməsindən fərqli keçir, ola bilsin hökumət nəsə fikrini dəyişir. Yəni, bu qədər absurda getmək olmaz, bu qədər həyasızlıq eləmək olmaz. Və fikirləşdim ki, hakim, yəni bu birinci instansiya məhkəməsinin qərarını qüvvədə saxlayacaqsa, o rəsmən insan olmadığını etiraf eləməlidir. O argumentlərin qabağında necə duruş gətirmək olardı? Necə onun üstündən keçmək olardı? Adam getdi, gəldi müşavirə otağına və həmin ittihamı birinci instansiya məhkəməsinin hökmünü qüvvədə saxladı. Tam absurd. Heç nə ilə də əsaslandıra bilmir. Bir yəni misal. Hökumət tərtər hadisələrlə bağlı əvvəlcə suç üçün etiraf edilmirdi, elə bir hadisə baş verdiyini qəbul edilmirdi. Amma indi vəziyyət nətərdir? Yavaş-yavaş tuturlar axardır, həbsə gedirlər. Bax, o hakim, o qərarı çıxardan hakim, digər hakimlər nəticə çıxarsınlar, görsünlər ki, hətta İlham Əliyevin hakimiyyəti dövründə də konyunktura elə vəziyyət yaradır ki, ölkədə və yaxud beynəlxalq konyunktura elə vəziyyət yaradır ki, İlham Əliyev öz əlaltılarını, öz tapşırığıyla qərar çıxarmış, hansısa aksiyaları keçmiş adamları da cəzalandırmağa məcbur olur. Necə ki, artıq xeyli sayda hərbçilər həbs olunublar, yüksək rütbəli, o işgəncəni həyata keçirmiş, səlahiyyətlərini aşmış, insanların ölümə səbəb olmuş hərbçilər tuturlar. Amma onlar da çox arxan idilər ki, nə qədər ki, İlham Əliyev oradadır, Xanlar Vəliyev oradadır, nə bilim, Kamran Əliyev oradadır, onlara heç kəs heç nə deyə bilməyəcək. Amma həbsə getdilərmi? İndi siz bunun sonrasını fikirləşin. Fikirləşin, sonra nə olacaq? Bir anlığa təsəvvür edin, bu, yəni biz 21-ci əsrdə yaşayırıq, bu əbədiyən belə olmayacaq, dünya gözlərimizin qarşısında dəyişir və hamı cavab verəcək. Mən adım kimi əminəm, zərrə qədər şübhəm yoxdur. Bir dən şübhələndiyim bu vaxt məsələsində, konkret vaxt deyə bilmərəm. O da 10 illərə qalası məsələ deyil, 5 illərə qalası məsələ deyil. İndi 1 ilmi, 2 ilmi nə varsa tez də ola bilər, biraz gec də ola bilər. Hamısı cavab verəcək. Yaxşı, siz insanları düşünmürsünüz. Onların taleyi sizin üçün bir əhəmiyyət kəsb eləmir. Özünüzü düşünün. İndiyənə qədər bütün sifarişli məhkəmələrdə üzə duranlar olub. Hamısı, amma onların hamısı bir qayda olaraq polisin nəzarətində olan belə deyək də cəmiyyətin izqoyuları, keyfiyyətsiz insanlar, yəni nə bilim, narkoman, çoxlu sayda cinayət eləmiş bu tipli adamlar. Amma Əli Əliyevdə məlum olur ki, xidmətdə olan, yəni sərhəd xidmətində xidmət çəkən adamı artıq bu rola cəlb ediblər. Bu laf utanç verici hadisədir.
Çox utanç verici hadisədir. Layiq olduqları qiymətli almalıdırlar. İctimai qınağı görməlidirlər. Yoxsa olmamalıdır belə ki, stimullaşdırılır da. Gedirsən birinin üzünə durursan, adam gedir həbsə həyatı körlanır və sən də elə heç nə olmamış kimi evdə, işdə, qonu qonşuda işdə gəzirsən. Belə olmamalıdır. Mən insanın deyirəm 60-70 yaşı var. Sən onun 5 ilini, 10 ilini, lap 1 ayını niyə gedib həbsxanada yaşlamalısan? Nəyə görə? Nədir, nədir? İlham Əliyevə qarşısan, onu tənqid edirsən. İlham Əliyev kimdir? Qanunsuz dövlət başçısı, oğru, çoxlu sayda cinayətlər eləmiş adamdır. Ona qarşı olmaq şərəfdir, ləyaqətdir. Ona qarşı olmamaq ayıbdır. Bir ölkənin rəhbəri ki, legitim olmuyor. Üstəlik də bu xalqı talıya, onu var dövlətini əlindən ala, dürüst insanları şəriyib, həbsə ata, bir ailə hakimiyyəti qura. Niyə ona normal münasibət bəsləməliyəm? Ya digərə niyə normal münasibət? Çox gözəl bir müqayisədir və əslində mən də onun tərəfdarıyam ki, biz qəhrəmanlarımızı tanıdığımız kimi anti-qəhrəmanlarımızı da, bu üzə duranları da tanımalıyıq və həm üzdən tanımalıyıq, həm adlarını bilməliyik. Ona görə mən burada onların adlarını da çəkmək məcburiyyətindəyəm. Üzə duranla iki nəfərdir bugünkü məhkəmə. Emil Cəfərova görədir. Emil Cəfərov Məmmədoğlu. Yadda saxlayın və əzbərliyin bu adı. Və Ramin Ramizoğlu Ədilov. Ramin Ədilova görədir. Bax, ikinci üzə duran. Ona görə də tez-tez bu adları təkrar edin. Qoy bu adlar əzbər olsun bizim dilimizdə. Dediyim kimi, həm qəhrəmanımızı, həm şərəfsizi tanımalıyıq. Emil Cəfərov, Ramin Ədilov. Mən özüm də onu əzbərləyirəm. Və hər bir verilişdə çalışacağım ki, həm o adlar çəkilsin, həm ictimai günah olsun və heç kəs bu cür hakimiyyətin sifarişi ilə bir günahsız şəxsi həbsə atmaq iqtidarında olmasın. Mən bugün məhkəmə prosesindən çıxıb da həmin o üzə duran xüsusi ittihamçılardan birinin duruşu, yerişi, sifətini gizlətməsi, başını belə deyək də kapşonla bağlaması, üz nahiyəsini örtməsi onu göstərir ki, bəli, bu tipli üzə duranlar, iş verənlər əslində baxmayaraq ki, onlar şərəf və ləyaqətlərinin bugün güya tapdanılması iddiası ilə xüsusi ittiham qaydasına şikayət ediblər. Belələri, bu elementlərin özləri elə şərəf və ləyaqətdən yoxsundurlar. Şərəf və ləyaqət nədir? Özləri özlərinə qiymət verə bilmir ki, bir şərəf sahibi kimi güya. Cəmiyyət olaraq bizə qiymət versin. Bir sözlə, mən son olaraq hazırki yayın vasitəsilə Əli Əliyevin Hüquqları Müdafiə Komitəsinin fəal üzvlərindən biri kimi, hüquq müdafiəsi kimi, həm təsis olduğu müdafiə xəttinin burada təmsil edən şəxsi olaraq bildirirəm ki, Əli Əliyevin həyatına, sağlamlığına Azərbaycan cəmiyyəti, ictimaiyyəti laqeyd qalmasın. Belə bir şəxs çətin, lakin ağır bir mühitdə yenə də hakimiyyətin qarşısında əzm nümayiş etdirirsə və bu əzmin davamı kimi apellyasiya instansiyasında yüksək səviyyəli bir nitq qurursa, hakimiyyətə haqlı olaraq meydan oxuyursa, hakimiyyətin bu və ya digər şinikləndirici, zorakı alətlərini rədd edirsə, əziz dostlar, adamın haqqıdır ki, bizlər onu müdafiə edək. Kimi həm qəhrəmanı, həm anti-qəhrəmanlarımızı bax bu şəxslərdir. Cəfərov, Emil Cəfərov və Ramin Ədilov. Hamımız əzbərləyik, hamımız tanıyaq. Qonşuları, uşaqları, məktəbdəkilər, ətrafındakılar, dostları, tanışları. Çünki biz siyasi sifarişi pisləməklə bitməyəcək işimiz. Həm də bu işin icraçıları. Bax necə ki biz biraz əvvəl Tofiq və Yaqublun dediyi kimi Ramin Mehdiyevin o özünün yetişdirmişdir olduğu adamlar necə onların üzünə durursa, bu şəxslər də bugün sabahlarını düşünsünlər. Sanksiyalar öz yerindəki, mən əminəm ki, bax bu cür üzə duranlar zaman gələcək ki, sanksiyalara hədəf olacaqlar. Onlar həm də Azərbaycanda yaşamalar, yaxud dünyanın hansısa bir yerində yaşamalarını düşünsünlər ki, bu ləkə ilə yaşamağa məcburdurlar. Bax, zabit olasan və bu cür rejimin çirkab əməliyyatının icraçısı olasın və günahsız bir şəxsin nahaqcasına həbsə atılması, ona üzə durulmasına iştirak edəsəm. Elə sizin efirinizdən də bir daha xalqımıza müraciət edirəm. Həssaslıq nümayiş etdirin. Bəsdir bu profillərinizdən oturub boş-boş şərhlər yazmaqla qaza gətirirsiniz insanları, amma sonra gəlib arxasında dayanmırsınız.
Mən məhkəmə önündə o az kütləni görəndə vallahi dözmədim, bir status yazdım ki, mən utanıram xalqıma görə. Susan xalqıma görə utanıram. Bəsdirin, belə olmaz axı. Nə vaxta qədər siz sizin sözünüzü deyən şəxslərin arxasında dayanmayıb sonra bu müxalifəti itdiyəcəksiniz ki, hə müxalifət durmur ayağa, müxalifət heç bir hərəkət eləmir. Müxalifət xalqı arxasında görəndə hərəkət eləyəcək. Thank you.